Salam dəyərli izləyicilər, gündəmə aid ən son xəbərləri Xəbər Bucağı rəsmi YouTube kanalından izləyə bilərsiniz. Kanala abunə olub videoları bəyənməyi unutmayın. Xəbər verdiyimiz kimi deputat Qənirə Paşayeva mərkəzi klinik xəstəxanada vəfat edib. Marşid az xəbər verir ki, Qənirə Ələskər qızı Paşayeva 1975-ci ilin 24 martında Tovuz rayonundan anadən olub. Azərbaycan Dövlət Tibb Universitetinin Pediatriya fakültəsini və Bakı Dövlət Universitetinin Beynəlxalq Hüquq fakültəsini bitirib. O, 1998-ci ildən Ayın iz televizya şirkətinin xəbərlər xidmətində repertuar, müxbir redaktor, aparıcı redaktor, baş aparıcı redaktor, baş redaktorun müavini, xəbərlər redaksiyası baş redaktorunun müavini vəzifələrində çalışıb. 2005-ci ildə isə Heydər Əliyev Fondunun İctimaiyyətlə Əlaqələr Departamentinin rəhbəri olub. 2012-ci ildə 2 həftə şok həkimi qismində Somalidə fəaliyyət göstərmiş, sakinlərə yardım edib, Gənirə Paşayeva Milli Məclisin 3, 4, 5 və 6-cı çağırışı üzrə deputatı olub. O, Nobel mükafatlı qadınlar, tarix adını yazan qadınlar, Xocalı soyqırımı şəhidlərinin dilindən türk ruhunun söz bayrağı Əhməd Cavad və Səndən Sonra kitablarının müəllifidir. Qeyd edək ki, Gənərə xanım 24 sentyabr 2023-cü ildə kommaya düşərək mərkəzi klinikaya yerləşdirilib. Gənərə xanım 48 yaşında bu gün vəfat edib.